Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. İsveçrənin qida və içki istehsalçısı Nestle sentyabr ayından etibarən uşaq qidalarının satış qiymətlərini 9% artıracaq. Referans. Az xəbər verir ki, bu barədə Ekommersant əqəzeti məlumat yayıb. Xüsusilə ana südünün əvəz ediciləri, NAN, Nestogen, Nestle, Gerber, hazır səhər yeməyi, Nesquik, Cosmostas, Hrutka, hazır kakao içkiləri və əs bahalaşacağı bildirilib.